Ağstafa Suvarma Sistemləri İdarəsi rayonun 21 min hektardan artıq əkin sahəsinin suvarma suyu ilə təminatına xidmət edir. Bu rəqəm 2021-ci ilə müqayisədə əlavə torpaq sahələrinin əkinə cəlb edilməsi sayəsində 1543 hektar çoxdur. Suvarmada 4 məmədən istifadə edilir. Bunlar Ağstafa çay su anbarı, Həsən su çayı, Ağgöl su anbarı və subartezian quyularıdır. Ümumilikdə Ağstafa rayonu 825 kilometr uzunluğunda suvarma kanalları Ağstafa Suvarma İdarəsinin balansındadır. Həmin kanalların 620 kilometr torpaq məcralı, 196 kilometr beton kanal və 8 kilometr qapalı boru şəbəkəsindən ibarətdir. Hazırda gördüyümüz bu arx Ağstafa su anbarından su götürən poylu arxıdır. Həmin arxın ümumi uzunluğu 14,4 kilometrdir və bunun beton üzlüyə alınması işlərinə başlanmışdır. 2021-ci ildə 1,2 kilometrində, cari ildə isə 1,2 kilometrində beton üzlük işlərinə, beton işi işləri görüləcəkdir. Hazırda beton işi üzlərinə görmə işlərinə başlanmışdır. Əkin sahələrinin 4203 hektarının su ilə təminatı rayon ərazisində fəaliyyət göstərən 266 ədəd subartezian quyuları vasitəsilə həyata keçirilir. Cari ildə 74 subartezian quyusunda təmir işləri aparılaraq onların nasaz mühərriklərinin sarılması yenisi ilə əvəz olunub. Nasaz hissəsində aşınmaya məruz qalan hissələr isə yenisi ilə əvəzlənib. 2022-ci ildə 6 ədəd subartezian quyusunun qazılması işlərinə başlanılıb. Növbəti ildə rayon ərazisində 13 ədəd subartezian quyusunun qazılması planlaşdırılır. Rayon ərazisində uzun illər fermerlərə xidmət edən və artıq istismar müddətini tamamlayan nasos stansiya yenidən tikilərək su istifadəçilərinin xidmətinə veriləcək. Ağstafa Suvarma Sistemləri İdarəsinin balansında olan 2200 hektara yaxın əkin sahəsinin suvarma suyu ilə təminatı 4 ədəd nasos stansiyası vasitəsilə həyata keçirilir. Bu, həmin nasos stansiyası, Muğanın nasos stansiyası, Köçəskər, Həsən su nasos stansiyası və hazırda yanında durduğumuz Qıraq Kəsəmə nasos stansiyası. Qıraq Kəsəmə nasos stansiyası 1957-ci ildə istismara verilmiş və uzun müddət istismar olduqdan sonra fəaliyyətini dayandırmışdır. 2021-ci ildə layihə smeta sənədləri hazırlanmış və bu il onun tikintisinə başlanmışdır. Layihə smeta sənədlərinə əsasən nasos stansiyası bir aqregatlı olmaqla 1750 metr, 315 mm-lik təzyiqli boru vasitəsilə su təsərrüfat sahiblərinə çatdırılacaqdır. Həmin su vasitəsilə 250 hektara yaxın əkin sahəsində suvarma yaxşılaşacaqdır. Qeyd edək ki, 2022-ci il suvarma mənbələrindən 111 milyon kub metr su götürülərək su ayrıcılarında birliklərə 78 milyon kub metr su verilib. Rayon ərazisində əkilən kənd təsərrüfatı bitkiləri 2,5 dəfə suvarılıb.